tamamlayıram, razı istəyirəm. Şikayətiniz nə ilə bağlı idi? Şikayət onunla bağlıdır ki, bunun həyat yoldaşı, birinci həyat yoldaşı evdən, bu hansı ki bu, Rasimi evdən çıxmasına, yəni necə deyirlər, çıxmasına məcburiyyət qarşısında qoyub ki, yəni çıxmalıdır bu evdə. Yəni bunun evi olub, bu neçə dəfə, dəfələrlə bunu vurub, bunun anasını da, özünü də vurublar, nəm əlin üzünü cırıblar. Yəni mən bu neçə dəfə istədik ki, yəni onu, yəni xətər yetirsin, onu vursun. Mən dedim ki, məsləhət gördüm ki, onu vurmasın, müəyyən orqanlara şikayət etməyin məsləhət gördüm. Onda neçə orqanlara şikayət etdi, heç bir orqan yəni bununla bağlı heç bir tədbir görmədi. Deməli, görmədi və görmür də hələ də. Hələ də iş olduğu kimi qalır, yəni heç bir tədbir görülmür. Yəni bunun bu gedişlə mən elə bilirəm ki, bunun sonu bunun üçün pis olacaq. Yəni müəyyən fəsadlar olacaq, yəni bu ola bilsin ki, o xanıma, birinci həyat yoldaşı xanımına müəyyən yəni ona zot tədbir edərək, onu yəni elə mən deməyinə görə öldürə də bilər. Savallar bunu öldürəndən sonra bu məsuliyyəti mən deyirəm ki, yəni kim üzərinə götürəcək? Yəni sən bunu kim gəlib deyəcək ki, bu məsuliyyəti mənim üzərimə götürmək? Heç kim götürməyəcək. Onda bunu yaxşı qandallayıb atacaqlar içəri, niyə şikayət etmədi? Bəs indi şikayət edir. O yer qalmayıb ki, ona şikayət edir. Prokurorluq, Daxili İşlər Nazirliyi, Sabunçu Baş Polis İdarəsi. Yəni o yer qalmasın ki, ora şikayət etməsin, ora o orqan qalmasın, ora öz narazılığını, etirazını ora bildirməsin. Amma buna baxmayaraq ki, hələ bu haqsızlığa, bu hansı ki bu arvadın öz başına çıxılına heç bir orqan demək olar ki, göz yumur, heç bir tədbir görmür və mən belə fikirləşirəm ki, görməyəcək. Biz də buna qarşı fikirləşdik ki, yəqin ki bu sizin bu kanalınıza bir müraciət edək. Görək bəlkə bunu görəndən sonra bunlar bəlkə nəsə hərəkətə keçdilər, məsələn bir tədbir gördülər. Yəni bu görmürlər, görmək də istəmirlər. Çox xahiş edirik. Yəni müəyyən orqanlardan hansı biz yəni xahiş etmişik, onlardan çox xahiş edirik. Yəni bu işə soyuq yanaşmasınlar, bu işə məsuliyyətlə yanaşsınlar, bu işə yəni bir tədbir görməyinə xahiş edirəm. Yəni bunun adından xahiş edirəm. Yəni bu yazıq fağır adamdır. Mən bir yəni dostum. Gəlib məsləhət alır, nə edim, nə tərləyim. Bəs baxıb bezmişəm. Mən də dedim müraciət elə. Mənim yəni köməkliyim də neçə yerə müraciət etdiysə heç tədbir görülmədi. İndi yəni, yazılan məktublara, edilən şikayətlərə baxmayıblar qardaş. Yəni neçə dəfə gediblər elə, qəbul eləyiblər. Bu gün sabah bilirsən qardaş necə? Bu Azərbaycan sayağı. Yəni bu gün sabah, vəsio. Yəni get rahat əyləşdə baxacaq. Bu Azərbaycan sayağı. Azərbaycanda belə adət ənənə var axı. Get gözlə. Vəsio. O nə vaxt olar. Belə şikayət baxmırlar axı qardaş. Mən şikayətçiyəmsə, mənim şikayətim varsa, mənim problemim varsa, bu orqanda sən əyləşmirsən. O stolu ver mənə, mən əyləşim, mən vətəndaşların problemini həll edeyim. Amma mən yox, sən orada əyləşmirsən, sən onları sən icra etməlisən, əziz qardaş. Sən də bizim, nə olar ki, sən paqonsan, formadasan, sən də bizim qardaşımızsan. Biz səndən başqa biz gedək kimə deyək? Gedək nə hara şikayət edək, gedək başqa ölkəyə, gedək İsrailə, Amerikaya. Yəni Fransaya onların polislərinə şikayət eləsi deyilik ki, biz sizsiz bu vəzifə başında. Sizsiz o kreslonun arxasında əyləşən və canan prezident sizi ora təyin edib, məsləhət görüb və sizə etibar edib və siz də bunun qarşılığında heç bunları icra etmirsiniz. Öz vəzifəsi belə icra etməkdən boyun qaçırırsınız, qardaş. Belə olmaz, belə olmaz. Kimə müraciət edirsiniz kanalımız vasitəsilə ki, sizə kömək olunsun? Daxili İşlər Nazirliyinə, Daxili İşlər Nazirliyinə, bir də prokuratura, baş prokuratura. Prokurorluğa istəyirik ki, prokurorluq bu haqda yəni biraz bu işə aydınlıq gətirsin. Daxili İşlər Nazirliyi cənab Ramin Usubova müraciət edirik. Bu qardaşım Rasim adından müraciət edirəm. Anasının adından, yəni anası qoca arvaddır, yaşlıdır, gələ bilmir, yeriyə bilmir. Onun adından bir vətəndaş olaraq müraciət edirik ki, bu işə ətraflı baxılsın, bu işə bu haqsızlığa, bu özbaşınaçılığa son qoyulsun. Və bununla da hər şey, necə deyərlər, haqq-ədalət öz tərəfin, öz yerin tapsın. Bax, bunu istəyirik.